Brüsseldə Azərbaycan ordusuna kreativ dəstək aksiyası keçirilib. Belçikada yaşayan soydaşlarımızdan biri Ermənistanın son hərbi təcavüzünə etiraz və Azərbaycan ordusuna dəstək olaraq kreativ aksiya keçirib. Reportun məlumatına görə onun aksiyası Belçika, həmçinin Avropa İttifaqının siyasi paytaxtı olan Brüsseldə baş tutub. Belə ki, şəxsi təşəbbüsü ilə yük maşını alan həmvətənimiz ona elektron lövhə quraşdıraraq üzərində ölkə sakinləri və rəsmilərinə ingilis və fransız dilində mesaj ünvanlayan lövhə asıb. Ermənilər BMT-nin qətnamələrinə əməl etmir, şuarda yazılıb. Özündə bu məlumatı əks etdirən yük maşını parlament binasından BMT-nin binasına dək yol qət edib.